baxışlarına heç nə ilə əvəz eləmək olmaz ha. O baxışlar insana nə qədər güc, nə qədər o baxışlara nə qədər məhəbbət var. O gördüm onun baxışlarını. Səni mən uzatmıram. Allah özü ucaldıbdır. Ayağın altındadır axirət cənnət anacan. Mən kiməm, nəkarəyəm ki, sənə qiymət də verim. Allahım özü veribdir sənə qiymət, anacan. Ayağın altındadır axirət cənnət anacan. Qəlbimin hakimisən, aynasısan, güzgüsüsən. Allahım bağışlasın, bəlkə Tanrının özüsən. Ağzımın ləzzətisən, dilimin ilk sözüsən. Sənin əllərindədir ruzi bərəkət, anacan. Təsəvvür etmək olmaz nə zülümlər çəkdiyini. Gecələr yatmamışam, çox bozmuşam dinçliyini. Mənə fəda etmisən şuxluğunu, gəncliyini. Səndə heç tükənmirmi sevgi, məhəbbət, anacan? Ayağın altındadır axirəti cənnət, anacan. Mən bütün anacanım burdan, ana adına layiq olan bütün anacanım burdan. Çox sağ ol.